Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maqsud Mahmudov bu günləri çox bir vacib məqamlardan birinə toxunmaq istəyirəm. Keçən həftənin, səhv eləmirəmsə, 5-ci günü bu siyasi blogger qardaşları, düzdür mən blogger deyiləm, mən həmişə onların yanındayım. Qabil Məmmədov, Orxan Ağayev, Süleyman Süleymanlı, Manaf Cəlilzadə və İmaməddin bir də mən. Yəni, dünən üçün, ayın 4-ü üçün Türk səfirliyinin qabağında Türk ordusuna qal və Qarabağımızı azad et şüarı ilə aksiya çağırmışdılar. Dünənki gün bütün aksiya gələnlər, analar, bacılar, əmilər, dayılar, xalalar, biblər, cavanlar, Allah sizi bizim Azərbaycandan əski eləməsin. Allah Taala ora gələnlər, gəlməyənlər də sizə uzun ömür, can sağlığı arz eləsin. Doğrudan da siz dünənləri bir daha ora gəlməklə öz qürurunuzu, öz torpaq sevgimizi, öz Türk əskərinin Azərbaycanda qalmasını istəməyini bir daha göstərdiniz. Keçək əsas məsələyə. Vilayət Eyvazov, düdük, bax sənə deyirəm düdük, dünən 41 adamı həbs eləmişsən. Dünən Türk səfirliyinə yaxın, bütün yollara 500 metr qalmış bağlamışsan. Niyə? Cəmaat nə deyirdi ki orada? Cəmaat nə deyirdi? İstefamı qışqırmağa gəlirdi. Cəmaat diktatura rejiminə son qoyulsun deməyə gəlirdi. Cəmaat gəlirdi ki, İlham Əliyev çıx gəl. Cəmaat gəlirdi ki, Vilayət Eyvazov bəsdi zorakılığa son qoy. Axı cəmaat ona görə gəlmirdi. Ayət düdük, bir daha deyirəm. Cəmaat ora gəlirdi ki, Türk oğlusu qal və Qarabağı azad et. Niyə qoymadın? Niyə? Əgər orada çıxıb İlham Əliyev desəydi ki, Rusiya gəlir, gedir Rus səfirliyin qabağına, inan ki, sən bütün nəslinin kişilərini ora tökərdin. Bütün Naxçıvandan bütün qohum ərəbəvi tökərdin ki, adı nə danışsan, Türk bizim qardaşımızdır, qardaşımız döyür, amma Rus bizim qardaşımızdır, ora gəlin. Başqa var, efirlərdə qışqırırsınız, iki dövlət, bir millət. Niyə yalandan qışqırırsınız, başda sizin prezident olmaqla? Niyə? Deyir, Rusların bir sözü var, deyir, deyir, işdə göstərəkdiniz də, çıxıb ora cəmat nə deyirdi ki, Türk qal. Siz elə bilirsiniz ki, sizin bu hərəkətlərinizi Türkiyə mediyası bilmir. Ora düzmüsünüz, belə əsabələrivi, küçüklərivi, hamısı şirəndə zatda olmaz içəri. Niyə olmaz? Çünki sizin Vilayət Eyvazov qanınızda və sənin kimi, sənin iqtidarı rəhbərlərinin qanında heç birində Türk qanı axmır Vilayət Eyvazov. Deməli, orada partiya başqanı var qardaşımız Valeh İbadov və onun mamini Araz Quliyev. Ora gələn kimi, maşından düşən kimi aparıb bir saat onu həbs edib bıraxdınız. Cəmaatı Azərbaycandan Bakının kənarlarına aparıb düşürdünüz. Niyə? Bu sizə nə verir? Vilayət Eyvazov nə aparacaqsan? Ulu öndərin, sənin ulu öndərin Heydər Əliyev nə apardı? Kemaləddin Heydarovun dədəsi Fəttah, mən sonları deyirəm də nə apardı? Heç nə. Bu kreslo heç kimə qalmayıb, Vilayət Eyvazov. Nə də sənin Sadıqın hamamında ənzəli oynadığın köhnə sənin nazirin Ramin Yusufov. Hamamda yəni ənzəli oynadığınız da bir-birinizlə. Ona qalmayıb, sənə qalacaq. Nu? General Polkovniksən, cəmaatı döydürüb zülüm verdirirsən. 45-6 gün çıxıb, general mayor, əsr general odur, Həşimov. Nə sən 4 dənə general mayor, öz cəmaatı qırdırırsan, öz cəmaatı döydürürsən. Nə var, çıxıb ora demək istəyir ki, Türk'a bu 27-28 ildir erməninin əyğının altında olan torpaqlarımı verginən. Alıydın, deməzdik də Türk qalginən. İlham Əliyevə deməzdik də 27 ildir Türk qalginən. Alıydın bu Qarabağ torpağını erməndən. Görün, kim deyəcəkdi Türk qal? Heç kim deməyəcəkdi. Baxmayaraq ki, onlar qanımız, bir dinimiz, bir imanımız, bir qardaşlarımızdır. Görəkdir, siz aldınız da, niyə biz başqasından kömək eləyək? Ala bilməmsiniz də, sizin qardaşınız Rusdur. İki dənə lotqa ilə gəldi dənizin qırağına. Az qalmışdı ki, uca prezident aparatının bütün
mühüm vəzifəsində işləyənlərin ailələri, uşaqları durub sizlə bir yerdə ləzginq oynasınlar həmin o Rusun qarşılamasında. Niyə bəs Türk qardaşlarımızın burada qal keçirilən aksiyasında iştirak etməyə cəmaatı qoymursunuz? Üzümü tuturan buradan bu adlarını jurnalist qoyublar. İki dənə jurnalist gəlmişdilər. Siz haradaydınız? Biri sən sardadır. İndi bilinir ki, bu jurnalistlər var, özlərini azad jurnalist adlandıranlar. Hamza aiddi. İki nəfər oradaydı. Bir o Teymur idi, bir də o Gülzar xanım oradaydı. Qalanlarımız haradaydı? Ölmüşdür. Çünki qalanlarımız zakazlarla gəlirsiniz. Çünki qalanlarımız kimə sərf edirsə, kim sizin üçün bizə 5-6 maa qoyursa, ona görə gəlmişdir. Çünki sizin qanınızda Türk qanı yoxdur. Qanınız olsun. Dünənləri mənim qardaşım Orxan Ağayev yenə öz efrindən, canlı efrindən müraciət elədi ki, gələn 5-ci gün Türk qal, nə qədər ki Türk qal burada olmayıb, Orxan Ağayev yenə Azərbaycan xalqını aksiyaya çağırdı. Başqa şuar qətiyyən səsləndirməyə lazımdır. Ancaq Türk qal. Əziz izləyicilər, əziz analar, bacılar, qardaşlar, əmlər, dayılar az qalıb. Vallah az qalıb, mən bəlkə edim, sayılı günlərimiz qalıb. Hamımız azadlığa çıxacaq. Və Orxan Ağayevin çağırdığı Türkiyə səfirliyin qabağına gələn 5-ci gün aksiyaya mən də qoşulam, mən də dəstəkləyirəm. Orada başqa bir lozunq şuar səslənməyəcək. Orada ancaq Türk qal və Qarabağa azad ed. Və bəzi o jurnalistlər var, yalaq jurnalistlər. Yalandan bəzi partiya rəhbərləri küçəyə çıxar kimi dolursun, şaq, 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 şaq. Gəlin xalqa tərəf olun. Öpürəm sizi izləyicilər, sağ olun.